Kıymetli abonelikler, bugün ben size 2019 fiziksel test sobrasından bir nümerli situasiya meselelerle tanış edeceğim. Meselen şerhde belir ki, kentte her yer ak qar ile örtülmüştür. Oğlan ortan tepenin başında kızıya minerek harekete başlar. Başlanan sonra sıfır olma şerhde ve yamaz kurtarıldıktan sonra kızakla yolun üfüqi hissesinde müəyyən qədər yol gederek dayanır. Meselen şerhine uygun burada da şekil verilir. Bizden soruşulur ki, birinci, təpənin hündürlüyü 5 metrdir. Orxanın xizəklə birlikdə kütləsi 50 kg olarsa, o təpənin başında yolun üfüqi hissəsinə nəzərən potensial enerjisini hesablanır. Aydın məsələdir, üfüqi hissədə orxanın potensial enerjisi 0 olacaq. H hündürlüyü də potensial enerjisi, potensial enerjinin tutusunu hesablanır isə Y potensial bərabərdir MY H. Bu da bərabərdir M 50 kg, Y 10 bizə verir. H da 5 metr. Bu da eləyir 2500 joul. Kilojoula çevirsək eləyir 2.5 kilojoul. İkinci sərə bizdən soruşur. Bütün hərəkət müddətində xizəyə sürtmə qoysa təsir etdiyini nəzərə alaraq yol boyu trayektoriyanın mali və üfüqi hissəsində hansı enerji çevrilmələri baş verdiyini yazın. Aydın məsələdir. Deməli, H hündürlükdən bu üfüqi hissəyə hərəkət etdiyi zaman burada potensial enerji aydınlığa gedir azalır, kinetik enerji artır. Eyni zamanda sürtünmə qüvvəsi olduğuna görə burada mexaniki enerjinin müəyyən hissəsi də toplanan səthlərin daxili enerjisinin artmasına səbəb olur. Üfüqi hissədə isə artıq bu yalnız bu kinetik enerjiyə malikdir və burada yenə də kinetik enerji toplanan səthlərin sürtünmə hissəsində daxili enerjisinin artmasına səbəb olur. Nəticədə müəyyən müddət getdikdən sonra Orxan Xizərlə birlikdə son sürəti sıfıra bərabər olur. Yəni ikinci sədə bu deyilənlər qeyd olunur. Üçüncü soruşur, Orxan Xizərlə birlikdə yamaz boyunca təsir edən sürtünmə qüvvəsinin işi mənfi 9 joul olarsa, onların hər təpənin sonunda kinetik enerjisinin nəyə bərabər olar? Məlumdur ki, sürtünmə qüvvəsinin işi belə halda biz yazırıq tam mexaniki enerjinin dəyişməsinə bərabərdir. Yəni A sürtünmə qüvvəsinin işi bərabərdir delta Y tam. Yəni tam mexaniki enerjinin dəyişməsinə bərabərdir. Tam mexaniki enerjinin dəyişməsi isə kinetik enerjinin dəyişməsi ilə potensial enerjinin dəyişməsinin cəminə bərabərdir. Əgər biz burada indi kinetik enerjinin dəyişməsi yazırıq Y K2 çıxar YK1 üstə gəl YP2 çıxasın YP1-ə. Aydın məsələ burada başlanıcda kinetik enerji başlanıcda sonra 0 olduğuna başlanıcda kinetik enerji 0-dır. Bunu 0 götürür və eyni zamanda təpənin sonunda da potensial enerji 0-dır. Burada YP2-də 0 olur. Bərabər olur YK2 çıxasın YP1-ə. İndi yazırıq buradan, deməli, YK2 çıxılsın YP1 bərabərdir A sürtünmə qüvvəsinin işi. Buradan YK2 bərabərdir YP1 üstə gəl A sürtünmə qüvvəsinin işi. Bu da bərabərdir. Başlanıcı potensial enerji 2500 joul-dur. Sürtünmə qüvvəsinin işi isə 9 joul-dur. Alınır 1600 joul. Bu da kilojoula çevirsək alınır 1.6 kilojoul. Deməli, təpənin sonunda kinetik enerjisi, Orxanın xizəklə birlikdə kinetik enerjisi 1.6 kilojoula bərabərdir.